Bel və boyun ağrılarınızı bəzi vitaminlərlə müalicə edə biləcəyinizi bilirdinizmi? Ümumiyyətlə bel və boyun ağrılarının hər biri sinirlərimizin zədələnməsi nəticəsində yaranır. Bunların da həlli B qrup vitaminləridir. Məsələn, orqanizmdə B1 vitamini çatışmırsa, sinir impulslarının ötürülməsi pozulur. Bu da güclü ağrılara səbəb olur. B6 vitamini isə sinir uclarında iltihabı azaldır. Özəlliklə bel və boyun nahiyəsində yaranan sinir sıxılmaları zamanı ağrını yüngülləşdirməyə kömək eləyir. B12 vitamini isə sinir hüceyrələrinin bərpasını sürətləndirir. Ağrı siqnallarının beyninə ötürülməsini azaldaraq ağrıkəsici təsir göstərir. Adlarını sadaladığımız bu vitaminlərin hamısını isə Milgamma preparatı özündə birləşdirir. B qrup vitamin kompleksinin orijinalı yalnız Almaniya istehsalı Milgammadır. Preparat yalnız bel ağrısını kəsmir, yaranan ağrının səbəbini müalicə eləyir. Avtomatik olaraq da ağrılar yoxa çıxır. Üstəlik məhsul ağrıkəsici dərmanlarla müqayisədə mədə-bağırsaq sisteminə mənfi təsir göstərmir. Milgamma preparatını həkim və əczaçıların tövsiyəsi ilə bütün apteklərdən əldə eləyə bilərsiniz.